Serbiyanın paytaxtı Belqrad şəhərindəki Hayat Regency otelində 28 may Respublika günü münasibətilə rəsmi qəbul keçirilib. Azərbaycanın Serbiyadakı səfiri Eldar Həsənov 96 il bundan əvvəl 28 may 1918-ci ildə tarixi istiqlal bəyannaməsinin qəbul edilməsi ilə şərqdə bütün müsəlman dünyasına ilk demokratik parlamentli respublika olan Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması ilə bağlı məlumat verib. Vurğulayıb ki, 1991-ci ildə müstəqilliyini yenidən bərpa edən ölkəmiz Azərbaycan Demokratik Respublikasının hüquqi varisidir. Səfir tədbirin Serbiyada baş vermiş ağır təbii fəlakətlə əlaqədar təxirə salınmasını planlaşdırıldığını, lakin son anda onu keçirmə qərarına gəlindiyini diqqətə çatdırıb. Səfir Serbiyada, eləcə də Bosniya və Hersaqovina'da baş vermiş təbii fəlakəti nəticələri haqqında xəbərin Azərbaycanda üzüntü ilə qarşılandığını və cari il mayın 19-da Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin birbaşa tapşırığına əsasən hər bir ölkəyə 400 min avrodan çox humanitar yardımın göstərildiyini bildirib. Rasim Liyayev çıxış edərək Azərbaycan xalqını və dövlətini 28 may Respublika günü münasibətilə təbrik edib. O, Serbiyada baş vermiş ağır təbii fəlakətin nəticələrinin aradan qaldırılması məqsədilə Serbiya tərəfinin müraciəti əsasında dərhal və təxirə salınmadan göndərilmiş humanitar yardıma görə dost Azərbaycan dövlətinə, xalqına və xüsusilə prezident İlham Əliyevə dərin minnətdarlığını ifadə edib və bu nəcib hərəkətin Serbiya xalqı tərəfindən heç vaxt unudulmayacağını bildirib. Maqsud Dadaşov, Zahir Musayev, Nail Babayev, Azərtac.